Zərər vermədiyi təqdirdə yuxuda yağış xeyrə və bolluğa yol olur. Bəzən də yağış qorxulu bir şeyin olacağını və edilən sözün yerinə yetirilməməsini müsafir olanın səfərindən geri qalmasını bildirir. Yuxusunda yağışın yalnız öz evinə yağdığını görən adam xeyrə, xeyirxahlığa çatacaq. Yağışın şəhərin hər yerinə yağdığını görmək o yerin xalqının xeyirxahlığını və xeyrini ifadə edir. Yağış suyundan içmək su saf və durdursa, röya sahibi xeyrə qovuşacaq. Yağış suyu bulanıq olarsa, bu sudan içən xəstə olar. Göydən qan, daş torpaq yağması zülmü və zəndə ucuzluq olacağını göstərir. Yağış yağması və sel olub qabağına gələni düzləməsi hökmdar tərəfindən o yerdə ortaya çıxacaq fitnə fəsada işarədir. Əkin biçin adamlarının yuxuda yağış görəməsi müjdə ucuzluq və bolluq deməkdir.